Tərbiyəsi və qorxmazlığı ilə kənddə böyükdən kiçiyə hər kəsin sevimlisi olan Əhliman Mehdiyev uşaqlıqdan vətənpərvər ruhda böyüyüb. O 2002-ci il may ayının 17-sində İmişlinin Məzrəli kəndində dünyaya göz açıb. Hələ orta məktəbdə oxuyan zaman daim vətənpərvərliyi və qorxmazlığı ilə həmyaşıdlarından seçilən Əhliman orta məktəbi bitirdikdən sonra 2020-ci ilin iyul ayında hərbi xidmətə yola düşür. O xidmətə xüsusi təyinatlı hərbi hissədə başlayır. Vətən müharibəsi başlayanda Əhliman da döyüşlərə yollanır. Kəlbəcər bu Ömər Aşırım deyilən bir yer var. Orada rəhmətə gitmişdi. Mən 18 il bir evdə yaşamışam onu. Mən onu tanımamışam ki, o belə uşaq olar. Gəlmişdi əsgər yoldaşları. Deyirdi ki, o qədər vətənpərvər uşaq idi. O qədər vətənpərvər uşaq idi. Avtomata elə öz silahını elə sarılırdı o. Onun deyirdim, acıcıq, susuzluq onun üçün heç zad idi, deyir. Onun döyüş yolu Murovdağ istiqamətindən başlayıb. Əhliman həmin ərazidə yerləşən Koroğlu yüksəkliyinin azad edilməsində böyük şücaət göstərib. Növbəti tapşırıq zamanı döyüşçü yoldaşları ilə birgə Ömər Aşırımı adlanan mövqeyi ələ keçirmək üçün hücuma keçib. İki güllə yarası alsa da döyüşə davam edib. Lakin düşmən tərəfindən atılan artilleriya mərmisi onun yaxınlığına düşüb və Əhliman şəhidlik zirvəsinə ucalıb. Özümü inandıra bilmirəm ki, yoxdur. Elə bilirəm həmişə var. O balam bir dənə arzusuna çatdı, Əhliman bir dənə arzusuna çatdı. Çox arzuları var idi, bir dənə arzusuna çatdı. Özünə həmişə deyirdi ki, Qarabağ torpaqlarımızı dedi, azad eləyəcəm. Mən şəhid olacam deyirdi ana. Bir dənə o arzusuna çatdı. Qeyd edək ki, Əhliman Mehdiyev ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.